Bu ilin yanvar-iyul ayları ərzində 30.100 şəxsə əlillik təmin edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məlumatına görə, onlardan 14.700-nə ilkin, 15.400-nə təkrar əlillik təyinatı aparılıb. Həmçinin Nazirliyin tabiliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin rehabilitasiya müəssisələrində əlilliyi olan 38.100 şəxsə rehabilitasiya xidməti göstərilib və 6.700 şəxs 45.800 rehabilitasiya vasitəsilə təmin edilib.